Bu illər ərzində Azərbaycan özünün ərazi bütövlüyünü bərpa edib. Gürcüstan Avropa İttifaqı üzvlüyünə namizəd olub. Ölkələr arasında əməkdaşlığı irəli aparmaq üçün lazımi müzakirələr aparılıb. Biz hər bir məsələdə əlimizdən gələni etməyə hazırıq. Cənubi Qafqazda sülhün bərpası regional və qlobal əhəmiyyətlidir. Bu mənada Zəngəzur xəttinin açılmasına ümumi dəstəyi gözləyirik. Görüş zamanı eləcə də Ramazan ayında Qəzzadakı zülmə son qoyulmasını dəstəklədiyimizi ifadə etdik. Nəhayət, üç tərəfli və iki tərəfli əməkdaşlıq öhdəliyimizi bir daha təsdiq etdik.